Baş sponsor Kantaktom. Hususi sponsorlar. Apşeron Ticaret Merkezi. Ofgat Kalbasaları. Sponsor. Reproduktif Sağlamlık Merkezi ve Kardiyolog Aritmolog Günay Rahimova'nın teqdimatında Yetti Tamam başladı. Çünkü Azerbaycan musiqisine xidmət edən çok değerli musiqiçilər qonağımızdır. Onlarla beraber uzun bir yol gəlirik, hələ devam edir bu yol. Ve eminim ki, siz onların nəğmələrini əzbər bilirsiniz. Bugün birlikte bu güzel musiqi zövqünü yaşayacak beraber. Evvela bir hanım var içerisinde, o güzel qonağlarımızın, onu birinci dəvət edək. Xuraman Şalı gəlsin. Hoş geldin. Hoş geldin. Necəsiz? Güzel olacağım. Ay. Bu mahnı qalsın fonda, bizi hamımıza ruh verir. Aygün hanımı buradan salamlayırıq. Öpürük sizi Aygün hanım. Sevirik Aygün hanımı, bəli. O doğrudan da doğulan bir ulduzdur. Ve onun ışığındayıq biz. İnanılmaz gözel bir inyajı var. Yani bilmirəm, son dönemde de mən Aygün hanımla bu yaxınlarda ad gündə bir maraqlı verişimiz oldu. Çok gözel bir reyting oldu. Aygün hanım haradadsa, orada her zaman reyting var. Ve xüsusi olarak da onu söyleyeyim ki, çok darıxmışdım. Çünkü Aygün Kazımova ile söhbətler neçə il biz görüşmürdük. Yani verilişdə görüşmürdük, hayatta tez görüşürük. Necəsiz? Ela. Maşallah, geyiminiz bugün. Bunları dizayn özün verirsen yoksa ki... Yok, bu bizim Azerbaycanlı xanım modelyerimizdir. Yəqin ki reklam olmaz, yani deyim ki öz milletimizi yani buyurun, reklam edirik de. Anara Zəkirlinin de çok güzel, yani çok doğrudan da çok güzel kolleksiyalar. O xanım bir rəssamdır, halçaçı rəssamdır ve bu parçalar da onun özeldi. Ne güzeldi. Aha. Bir daha hoş geldin. Teşekkür ederim canım. Buyurun, növbəti qonaqlarımızı dəvət etmək istəyirəm. Bu yaxınlarda indi dəvət edəcəyim sənətçinin həm də doğum günü idi. Və o ümumiyyətlə uzun illərdir ki Azərbaycan musiqi səhnəsində gözəl nəğmələr ifa edir, gözəl nəğmələr yazır. Amma gec-gecə fillərdə biz onu görsəydik. Kazım canı dəvət etmək istəyirəm. Hoş gəlin verişimizə. Hoş gəldin. Gəlin bura. Hoş gördük. Hoş gördük. Hoş gördük yeniden. Bilmiyorum, təqdimatınızı necə idi? Musiqi aləmində gözəl zövqlü musiqi... Sizin təqdim eləməyiniz bəsdir. Xidmət edən insanlar bilirsiniz ki, sizi nə qədər dəyərlisiniz hamı için. Biraz belə deyək də təvəzzükar bir insansınız. Kənarda belə müşahidə edirsiniz daha çox. Gözləyirsiniz ki, sizi dəvət eləsinlər. Mən sizi çox gözəl başa düşürəm. Ama çok heyfsizlənirəm bir tərəfdən de ki, şəxsən mən belə sizi öncələr də dəvət edə bilərdim. Ama biz geç tanış olduq, geç mən sizi dəvət etdim, ama ev yox, səhvlərimizi düzəldirik. Estağfurullah, estağfurullah. Necəsiz? Əla, şükür olsun. Yeni yaş, yeni il, yeni her şey. Bəli, bəli, yeni layihələr. Yeni layihələr. Danışacaq bugün, var yəqin ki, gözəl nəğmələrinizi də gözləyirik. Bugün ümumiyyətlə, mən Suramı buradan salamlayıram. Suru Hüseyinlə beraber hazırlaşırıq verilişə, gözəl deyək. Salon, demək olar ki, baş salonu bütün günü sizin orada nəğmələrinizi səsləndirir. Nə gözəl. Sanki elə bir bilirdilər ki, bugün qonağım sizi. Gözəl enerji ötürə biliriksə, nə mutlu bizə. Bəli, çox sağ olun, belə gözəl mahnılar üçün. Təşəkkürlər. İndiki dəvət edəcəyim qonaqlar isə hörmətli tamaşaçılar mənim üçün çox özəl bir insandır. Çünki Azərbaycan Radio şirkətinə işə gəldiyim gündən etibarən bizim radio otağının tez-tez qonağı olardı və o bizim otağa təşrif buyuranda mən bilirdim ki, bizim radiomuza
qonaq gələn sənətkardır. Çünki onun sənəti ilə gözəl nəğmələr, gözəl bəstələr, gözəl sənətçilər yetişdi. O, əsl Azərbaycan musiqisinə xidmət edir, inanılmaz böyük istedada sahibdir. Bəli, istedadlı insanlar az danışarlar, bu, o da onlardandır. Bugün yenə də mən böyük fəxirlə və Azərbaycan sənəsində uzun illərdir. Məhz isimləri gələndə biz bilirik ki, zövqlü nəğmədən gedir söhbət. Şiron qrupunu dəvət.
Hoş geldin. Ay ne güzel bir gündü. Bu mahnı Ali Aliyev'in mahnısıdır. Ali. Sözler de onun. Sözler mi senin? Ben güzel sözler yazırsın siz. Arada olur. Ama olsun. Ama Allah bütün sevenleri kavuştursun. Amin. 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 Necəsiz? Çok teşekkürler. Sizin yeni üzvünüz de... Elçin Qəhrəman. Elçin Qəhrəman. Necə de mübarək olsun. Uğurlu olsun. Mübarək olsun. Teşekkür ederim. Mübarək olsun. Siz buradaydınız, Azərbaycandaydınız, istəmədim. Değildim ama gelmişim. Fransa'dan geldiniz. Bəli. Harada? De, laf böyle şehrin özünden. Eleyi şehrin özünden. Paris'ten geldim. Bəli. Tesavvür edirsiniz. Bu laf min bir gece abi. Ne olsun? Hoş geldiniz ondan. Hoş günler. Salamlayıram. Herkesi. Bəli, bugün. Koraman bacımızı. Bəli. Mənim əzizim Kazımcan ve musiqiçilerimizi salamlayıram. Sonuncu dəfə elə Kazımla beraber idiniz deyə sən efirdə. Həmişə belə olur. Eyni dalgada görüşəsiniz. Hürmet tamaşaçılar, Kazımcanı dəvət edək mi bura? Kazımcanı ifasıyla dəvət edirik. Buyur. Teşekkürler. Arzumdur ki, heç kim üzülməsin. Amin. Sizin iki nəmələrdən biridir. Adı Fevraldır. Aha. Öyledir adı. Bəli, bəli, adı Fevraldır. Niye Fevralda doğmuşsun ona göre yoksa? Xeyr, yani sadece orada sözler, yani Fevral ayının onu keçdiyinə göre Fevraldır. Sözler kimindir? Sözleri Orxan Qarabasma.
Aha, çok güzel. Salamlıyoruz buradan. Teşekkürler. Çok sağ olun. Biz devam edirik. Hörmət tamaşaçılar ve Xuraman xanımı bura dəvət edirəm. Xuraman ne oxuyacaqsan bizim için. Xuraman, mən bilirsiniz ne deyir hörmət tamaşaçılar? Deyir ki, mən qayıtdım da səhnəyə qayıdıram. Deyirəm, sən getmişdin ki, sən maşallah olsun, ailə də qurdun, hər zaman səhnədə oldun, gözəl xınaların da oldu. Qayıtmaq nə edirsən sən? İndi daha ciddi. Daha ciddi. Daha ciddi. O fəaliyyətimi mən haradasa düşünürəm ki, bir 11 ildir belki de istediğim değildi. Hamısına çatdırmaq olmur, enerji olmur. Maşallah, sən əsas ailə, gözəl balaların dörtdür də sizdə. Allah olmayanlara da versin dörtdür. İnşallah. Bəli, bəli, Allah bəli, saxlasın. İnşallah. Yəni, inşallah bundan sonra da yaradıcılığına var. Amma sən heç vaxt, mən həmişə səni efirdə görmüşəm de. Maşallah, hayat yoldaşım hər zaman səni o dəstəyə göstərib deyə ailədən gəlir de. İndi daha çox tələb edirəm. Görürsən mi? İndi ona görə fikirləşirəm ki, indi bu il daha gözəl olacaq. İnşallah. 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 Buyur Xurman. Qaydıram sənə Şuşa. Qaydıram sənə Şuşa. Nə gözəl. Qaydırıq axı. Bəli, qayıtdıq artıq. Əziz Şuşa, sən azadsan. Biz qayıtmışıq. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Hörmət tamaşaçılar, biz devam edirik. Sən demə, Rüstəm Zeynallı Xuraman xanımla bərabər yeni layihə edəcəklər. Hansı layihədir? İndi özləri söhbət edəcəklər. Ha, danışaq. Sözü verir Xuraman xanıma, hansı ki o da Kazım Canlı eyni gündə doğum günü qeyd edib. Bəli, buyurun, təbrik edirik. Təşəkkür edirəm, Nani xanım.
Biz Rüstəmlə, belə deyim də, konservatoriyada bir oxumuşuq. Sonra Vaqif Gəraizadədə bir yerdə, Vaqif Gəraizadənin məktəbini keçmişik, belə deyim. Sağlayırıq burada Vaqif müəllimə, Allahdan can sağlığı diləyirik. Böyük məktəb, gözəl zövqlü musiqiçilər və biraz siz ifa elədikcə burada dualar elədik Allaha ki, çox şükür ki, nə yaxşı belə zövqlü nəğmələrlə, belə deyək də, məktəb, gənclik illərimizə təsadüf elədi də bu mahnılar. Və insan elə mühitin içində olanda sanki elə normativ kimi gəlirdi. Elə bilirsən ki, ha, belə də olmalıdır da. Amma sonra bambaşqa bir şey görəndə fikirləşirsən ki, nə qədər şanslıymışsın zamanında. Hədsiz, hədsiz, doğrudan da hədsiz şanslıyıq ki, Vaqif Gəraizadə yaşayan bir devirdə biz dünyaya gəlmişik. Vaqif müəllimin əlindən çörək yemişik. Vaqif müəllimin tərbiyəsini almışıq. Hamımız, burada hamı. Nə gözəl. Hə. Və bugünlərdə də ki, mən ki, bu tam iddialı şəkildə ki, kariyerama dönüş edirəm, belə deyim. Fikirləşdim ki, ay Allah, mən nə edə bilərəm və çox dua edirdim. İnan, Nanə xanım, insan duaları insan düzgün ünvana aparır da. Dedim, ya Rəbbim, mənə bir yol aç, bir göstər. Çünki bugünkü gündə çox aranjımançılar var, çox bəstəkarlar var. Bir neçə insanlarla da çalışıram. Bəstəkar deməyik. Yəni, bir də gördüm ki, verilişə dəvət almışıq. Mənə deyirlər ki, Rüstəmlə, sənsən qonaq. Gəlmişəm, deyirəm ki, Allahım, Rüstəmə yaxınlaşıram, deyirəm Rüstəm. Heç bilmirəm, Rüstəm aranjıman eləyir. Mən axı bir 11 ildir ki, belə də şov aləmindən biraz kənardayam da. Haradasa bəzi söhbətləri bilmirəm, bəzi məlumatlarım yoxdur. Rüstəm deyir ki, mən aranjıman edirəm. Biz, mən düşünürəm ki, bu hissəsini çox da inanmadıq. Heç elə xəbərim var, sadəcə o da kənara çəkilmizən. Hə, nəysə də, biraz, heç bir çıxana. Rüstəm deyir, Rüstəmlə görüşdük. Mən ona istədiklərimi dedim ki, bu proyektləri eləmək istəyirik. Çox gözəl, çox orijinal. İndi keçidə sözü vermək istəyirəm Rüstəm bəyə. Buyurun, söz sizdədir Rüstəm bəy. Və Əli yazır, siz hazırlaşırsınız. Deyirəm, buyur, biz də hazır olmayanda sözü bir-birimizə ötürürük. Rüstəm də olun, nə baş verin, nə hazırlayırsınız? Bir proyektimiz olacaq, inşallah mart ayına təqdim edəcəyik kliplə. Çox möhtəşəm bir iş olacaq. İnşallah, çox danışmayayım, inşallah martda bəlkə qonağınız olaraq sizə də təqdim edək. Buyur danışaq, niyə ki, danışaq. Mən nanənin verişindən çıxanda heç nə saxlamıram, nə var deyirəm. Mütləq demək lazımdır. Yabır olduq, hə. Biz Xuramanla əslində bir neçə mahnıları işləyirik və həm köhnə mahnılar var onların içində, yəni əskidən bəstəkar mahnıları var, xalq mahnıları var və yeni yazılan mahnılar var. Arzularımız çoxdur. Elə axşam otururuq, o qədər plan qururuq, elə bilirik, səhər çox kliplər çəkəcək. Təbii ki, hamısının bunların görüntüsünü hazırlamaq bizim şansımız yoxdur. Amma bizdə şans var ki, onları aranjman eləyək, onları yaxşı mix master eləyək. Hansının imkanı olduqca yavaş-yavaş vizual olaraq çəkib göstərəcəyik. Qaf yaxşı, uğurlar sizə. Mənə maraqlı olan digər suallara keçəcəm indi. Sən necə qərar verdin Fransaya köçəsən və nə baş verir hal-hazırda sənin yaşadığın ünvanda, nə mənada? Yəni, yaradıcılığını kənara qoymayacaqsan, buna əminəm. Azərbaycan musiqisində harada sən olsan, orada təbliğ edəcəksən. Və bilirəm ki, böyük işlərin, belə deyək də, çünki biz dostuq, tam hamısına söyləmərəm, amma çox böyük işlər görmək istəyirsən. Bu böyük, belə deyək də, işlərdə sənə yalnız və yalnız səbir arzulayıram. Çünki bu səbrə bağlıdır. Sən sənətinin, yəni, səhnədə, ümumiyyətlə, tamaşaçılar qarşısında və sənət dostlarının arasında hər kəs bilir ki, Rüstəm Zeynalı musiqisinin zirvəsi haradır. Bunu hər kəs gözəl bilir. Amma bir sənətkar kimi mən çox istəyirəm ki, belə deyək də, sən hər şey, bax, ürəyincə olsun ki, sən daha çox həvəslənəsən. Ki, onun, axı, biz eşidəcək təriflərini, gözəl təəssüratlarını paylaş biraz bizimlə. Mən belə düşünürəm ki, bir sənətçi harada, hansı ölkədə olursa olsun, yəni ayağı sonuçda torpağa deyir və dünya torpağındadır. Və o, əgər patriot insandırsa, millətini, xalqını sevən insandırsa, mütləq ki, harada olursa olsun, öz xalqı üçün, milləti üçün, öz peşəsi ilə o istiqamətdə əməşə durmadan öz işlərini görəcək. Mən də elə bir insanam və dayanmadan iş görürəm, yeni fikirlər var, yeni formalar var. Tək musiqidə yox, yəni bir neçə kitabın artıq müəllifiyəm, bu son illərdə bir neçə kitab yazmışam.
Biri Oğuznamədir, türkologların baxmadığı məsələlərdir. Biri səhiyyə istiqamətindədir. Biri məqam lat sistemi ilə müalicə sistemi, hansı ki Fərabin vaxtında kimin vaxtında? Fərabi. Fərabinin vaxtında, İbn Sina'nın vaxtında onların elmi əsərləri vardı bu istiqamətdə. Bu işləri görürəm. Azərbaycan Musiqi Mərkəzi layihəsi yazmışam. Artıq musiqiçi dostlarım çoxsu bilirlər bu məsələni və o istiqamətdə müraciət edirəm Mədəniyyət Nazirliyinə, dövlət orqanlarına ki, buna dövlət statusu verilsin və o demək deyil ki, mahnı yazmıram, əsəri yazmıram və yaxud nəsə oxumuram, onları deyirəm. Bacardığım qədər işlərimi görürəm. Bəli. Və düşünürəm ki, bu həmişə də belə davam eləyəcək. Rüstəm, sən hər zaman toylardasan, bunu bilirik. Daima sənin toyların var və belə deyim də, artıq övladının toyuna sən aparmışsansa, 100% o ailədən davamı gəlirsə, nəvənin toyunu sən aparacaqsan. Çünki zövq dəyişmir, bir insan bir musiqidə hansı zövqdədir. Dəyişmək mümkün deyil buna, mümkün deyil. Sən hansı zövqdə, hansı mahnı beğenmişsən, sevmişsənsə, özümdən götürürəm. Bunu dəyişmək mümkün deyil. Və sən ən gözəli görəndən sonra, duyandan sonra, necə daha sonra, məsələn, bir yerə çox bəsit bir misal gətirəcəm də, bir gözəl bir təamlı bir yemək yərik, sonra deyir ki, filan yerdə daha gözəl idi, bunun bu heç dadı yox idi ki, mənim üçün də musiqi əgər gözəl deyilsə, yəni qeyri peşəkardırsa və yaxud da ki, və s. və s. və s. ən əlasını eşitmişəm deyə, heç cürə dinləmək olmur. Bu artıq bilirsiniz, bizim özümüzdə nasıl deyil, orqanizmdir, bu mənim reseptorlarım demək olar ki, reaksiya göstərə bilməzdir, çünki ən yaxşısını görübsən sən. Sənin hazırladığın musiqilər və burada hamıdan gedir söhbət ki, gözəl nəğmələr ifa eləmsiz onu illər. İndi sən tədbirlərin bilirəm ki, gedirsən ki, yollarda qalmamışsan belə tədbirə get-gəl, yəni... Çox dostlar deyirlər ki, yorulursan, amma həqiqətən də yorulma deyilən bir şey yoxdur orada. Çünki harasa gedəndə, Azərbaycanda da olanda, Ərəb ölkələrində də olanda, Avropada da olanda, mütləq ki, orada da bir iş qurmuşuq. Yəni, Chiron rəsmi şirkətimiz var Avropada. Əlcəzər, Azərbaycan mədəni mənəvi bağlarımız, yəni rəsmi qeydiyyatdan keçmiş. Yəni, hamısı incə sənətlə bağlıdır və harası da gedəndə mütləq ki, sənətimizlə bağlı iştirakılarımız olur. Ola bilər ki, bir günün, bugün məsələn, hansısa ölkədə çıxışımız var, sabahsı gün Azərbaycanda toyumuz var, hamısını da çatdırır. Aydındır. Yəni, sən tədbirlərini aparırsın, sonra qayıdırsan, amma belə, yəni, bütün günü belə. Çox yaxşı, lap yaxşı. Yəni, indi soruşmayacağım, nədən getdin, bu şəxsi söhbət ola bilər, danışmaq istəmərsən. Sizin növbəti ifanızla davam edəkmi? Buyurun. Adını söyləməkdən Gözlərim yorulmayır Yolumu gözləməkdən Bu dilim usanmayır Adını söyləməkdən Sevdirsən sənə zeyləmə Sev doyunca zeyləmə Gözlərimlə könlümə Yıxıb bir an iləmə Sevdirsən sənə zeyləmə Sev doyunca zeyləmə Gözlərimlə könlümə Sevdirsən sənə zeyləmə, sev doyunca
icaz eyleme. Gözlerinle könlümü yıkıp bir an eyleme. Teşekkür ederim. Çok sağ olun. Çok teşekkürler. Çok sağ olun. Ve hissedim. Hürmetli tamaşaçılar, ben istedim ki sponsorumuz hakkında danışalım. Kontakt'ın baş sponsorumuzdur ve Kontakt büyük fırsatlarla Tovuz'a sevinç getirdi. Hazırlaşan açılışa özel 25 fevrala dek nağda alışta 60% edek indirim olacak. Hisseli alışta ise 60% edek indirim olacak. Ve hisseli alışta ilkin ödenişi şartlarla smartfonlar ve notebooklar, 18 ay faizsiz kulaklıklar ve smart saatler, televizorlar ve ev tekstili meşe texnikası qab-qacaq, 18 ay faizsiz, üstelik komisyasızdır. Ünvan, Tovuz şəhərində avtovağzalın yaxınlığındadır. Ətraflı ulduz 60-60 və kontakt nöqtəsi saytından bütün məlumatları əldə edə bilərsiniz. Xüsusi sponsorumuz Ovqat şirkətidir. Ovqat qalabasalarıdır. Uzun illərdir ki, çalışdığımız və çox etibarlı bir şirkət. Ovqat qalabası və sosislər Azərbaycanın uzun ömürlər diyarı olan Lerikdən gəlir, o xam mal və qatqısız halal sertifikatla, deməli, bütün şəriət qaydalarına uyğun olaraq hazırlanır. Müxtəlif çeşitli istisal olunan Ovqat qalabası və sosisləri tam steril şəkildə, yüksək keyfiyyətlə, heç bir əlavə qatqısı yoxdur və müasir avadanlıqlarla istisal olunur. Dadı və keyfiyyəti ilə fərqlənir. Yəni, ümumiyyətlə, çeşid o qədər boldur. Bəlkə 100-150-yə yaxın çeşidi var. Və ən əsası, önəmlisi odur ki, Ovqat yalnız və yalnız kərə yağından istifadə olunur. Ona görə də mağazalara gedəndə şəxsən, yəni mən uzun illərdir istifadə etdiyim üçün, mağazalarda gedirsən Ovqat yoxdur. Neçə dəfə olub, yəni çox sevilir. Bütün marketlərdən əldə edə bilərsiniz, amma xüsusi olaraq buradan Ovqat şirkətinə söyləyim ki, bütün marketlərdə də görürsən ki, yoxdur, yəni çatmır. Mən düşünürəm ki, alıcıları çoxdur ona görə. Günay Rəhimova, kardiyoloq, aritmoloq. Günay xanım ötən gün qonağımız idi, çox savadlı bir kardiyoloqumuzdur və ümumiyyətlə, aritmiyadan əgər şikayət edirsinizsə, ürək ritminizdə nasazlıq varsa, Günay xanıma müraciət edin və belə deyək də, xüsusi cihaz implant dəri altına yerləşdirilir və siz, demək, ürək ritmi bərpa olunur. Həkimə getmək lazımdır, savadlı həkimə getmək lazımdır və Günay Rəhimovada o həkimlərdən də 055-911-0028 nömrəsi Bakı şəhəri üçündür, Gəncə sakinləri üçündür, isə 055-911-0828 nömrəsidir və Günay xanım Profesor Atak Yılmazla bərabər xəstələri qəbul edir. Abşeron Ticaret Mərkəzi isə evə nəsə lazımdırsa, qəti özünüzü yormayın. Abşeron Ticaret Mərkəzinə gedin, tekstildən tikinti materialına, ofis mebilindən, ev və bağ mebilinə, xırdavatdan elektronikaya qədər sizə lazım olacaq hər şeyin almaz qiymətlərlə oradan əldə edə bilərsiniz. Abşeron Ticaret Mərkəzi isə evin üçün hər şey şuarda belədir. Ünvan isə Lükbətən Dairəsi, Xocəsən yolu 57 ünvanıdır. Reproduksiya Sağlamlıq Mərkəzi və uzman doktor Öndər Tulum bacı, sonsuzluqdan əgər əziyyət çəkirsinizsə, uzun illər ola sahibi ola bilmirsinizsə, onda müraciət edin Reproduksiya Sağlamlıq Mərkəzinə və Öndər bəy öz işinin peşəkar həkimidir, savadlı həkimdir, bir çox yerlərdə, bu bizim fəxr olunası bir məqamdır.
külli miqdarda vəsait xərcləyib, xaricə gedib, 10 illərlə müalicə alan faydasını görməyən xəstələr burada Öndər bəyin düzgün diaqnozu sayəsində valideyn olurlar. Çox önəmli bir məsələdir. İlk həkimə müraciət edəcəyiniz həkim savadlı olsun. 051-970-4050 nömrəsi isə əlaqə nömrəsidir. Sponsorlarımız haqqında bu qədər. Teşekkür ederiz. Teşekkürler, çok sağ olun. Çok güzel, teşekkürler. Hemen şimdi tamaşaçılar devam edirik. Biraz evvel Xoraman xanım oxudu ki, qayıdırıq Şuşaya, artık qayıtmışıq. Allah vətənimizi de qorusun, ordumuzu qorusun. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Doğma Şuşamıza, belə deyək də, qovuşduq və hər dəfə ümumiyyətlə Şuşanın işğalı günündə heç unutmarıq, 8 may günüydü, işğal günü. Bir şəkil vardı sanki bir dənə Şuşadan, bir dənə şəkil idi də. Bizim əlimizdə olan internetdə bir şəkil idi, Şuşa yazısı olan şəkil. Və çox təəssüf ki, biz yalnız o şəkili paylaşa bilirdik. İndi isə maşallah Şuşadan, gözəl Şuşamızdan, gözəl Qarabağımızdan, hər qarışından nə qədər konsertlər, aeroportlar tikilir, nə qədər gözəl yerlər inşa olunur, otellər, yəni günü-gündən inkişaf edir. Və Xuraman xanım, bilirəm ki, orada keviniz olub, hə?
Bəli. İki eviniz olub. Və indi həyət evi idi, yoxsa? Həyət evi idi. İndi bizim hal-hazırda gidoğullarımız orada oturur. Yəni, bizə yəqin ki, başqa bir yerdən ev veriləcək. Çünki orada artıq bizim hərbi çox qardaşlarımızın oturduğu məkandır. Bəli. İnşallah, inşallah gözləyirik. O günü gözləyirik ki, qonaq gələk sizə. İnşallah. İnşallah. Hamımız belə yığıla. Yaxşı olar, elə yaxşı olar. Elə sevinərəm. Allah nəsib eləsin. Mən düzün deyim ki, mən çox istəyirəm Şuşada köçüb yaşamaq da. Baxmayaraq ki, mənim həyat yoldaşım yəni Şuşalı olmasa da, düzdür, onun da nənəsi Şuşalıdır. Ancaq yəni mən həyat yoldaşıma demişəm ki, biz mütləq Şuşada yaşayacağıq. Çünki mən orada xoşbəxtəm. Orada mən bir başqa xoşbəxtəm. O xoşbəxtliyi insan ancaq yaşamalıdır ki, anlasın. İnsan öz vətənində necə olur? Nə qədər, nə bil ki, hamımız bir başqa-başqa zonalardanıq da, belə deyim də. Lənkərana gedəndə necə olursunuz? İnsan öz vətəninə gedəndə bir başqa olur. Valla Şuşanın da ki, həsrətin o qədər ki... Azərbaycan hər qarışına qurban olaq. Təbii ki, aid olduğun yer sənindir də. Amma mən bir məsələyə xüsusi olaraq toxunum. Haradan oluruqsa fərq etmək, biz hamımız Qarabağlıyıq. Nədən? Bilirsiniz, Azərbaycanımızın çox önəmli günləri var, tarixi günlər var. Amma bu tarix qələbə günü, 44 günlük qələbənin görən, izləyən, o qələbənin şahidi olanlarıq biz. Və bu həsrətlə yaşamışıq, illərlə. Yəni, insan nə qədər vəsf edər vətənini, vətənini ayağını qoymadan. Yəni, ona görə biz düşünürəm ki, hamımız eyni duyğuları paylaşırıq. Əlbəttə, sənin qəlbində uşaqlı xatirələrin var. Uşaqlı xatirələri, travmalar, hər bir Azərbaycanlı, haradan olursa, hansı bölgədən olursa olsun, onun qəlbində, ruhunda bir böyük bir Qarabağ sevgisi var və biz hər zaman, belə deyim də, xüsusi olaraq da bu mahnı mən, belə deyək də, Taci Şahmalıoğlu'nun ifasındakı Bayati Şiraz, Qarabağdan hər dəfə xəbərlər gələndə, xəbərlərdə Tacir müəllimin bu gözəl ifası olurdu. Biz baxardıq o təbiətin gözəlliyinə və orada olan o müharibə, həm yerlilərimizin oradan köçkünçülük həyatı və burada bizim onlar bərabər hamımız o günləri paylaşdıq axı. O müharibələrin şahidi olduq axı. Bunlar ən çatmaz arzularımız idi bizim. Ali Başkomandanımız və Allah şəhidlərimizə rəhmət eləsin, müzəffər ordumuz, qazilərimiz bu arzunu bizə əl çatan etdi. Allah dövlət başımızı qorusun, Ali Başkomandanımızı qorusun. Çox qüdrətli dövlətin vətəndaşlarıyıq və Azərbaycanımız günü gündən inkişaf edir, fəxr hissi keçiririk. Tacir müəllim də özünə məxsus şəkildə bu mahnını o qədər ifa edib, nə kompüter var idi onda, nə aranjman var idi, nə səsin nəyinlisə, yəni çılpaq necə, hansı səslə oxuyub və o çalarlar, qəlbindəki o çalarları necə, belə saatlarca danışmaq olar, amma musiqiçilər əyləşib burada. Əristəm. Siz elə danışırsınız ki, o tərif üçün demirəm, az. Ayrılıq oldu, amma bir nəfər oradan belə oxuya bilmədi. Çünki genetik olaraq Azərbaycan xalqına verilib bu istedad. Biz əvvəl tamaşaçılar, davam edirik. Və növbədə, Xuraman, sənin ifandı. Gəl. O ifadan sonra qədər toparlanmaq çətindir biraz. Bəli. Buyur.
Çok sağ olun, teşekkürler, teşekkürler var. Kazımcan, ne iş görürsünüz indi hal-hazırda? Yani ne mənada? Yaradıcılıqla bağlı bilirəm ki, gözəl nəğmələr, kit nəğmələr. Amma bu, belə deyək də, bu hava biraz fərqlidir de indiki. Hər il fərqli bu hava bəli, olur. Bəli, bəli. Təbii ki, indi sizin onsuz da dəstək xəttiniz məlumdur, bəllidir. Hansı istiqamətdə gedəcəkdir davamiyyət. Amma ne iş görürsünüz indi? Yaradıcılığımızla bağlı. Biz çalışırıq indi bu il solo konsert verək inşallah. Nəhayət. Hə, yəni ona çalışırıq əslində. Həm də bir layihəmiz var, bu yaxında işığızı görəcək. Live, yəni canlı şəkildə musiqiçilərlə bir mahnımız ərsəyə gələcək inşallah. Oxunmuş mahnıdır yoxsa hələ hazırlanır? Yox. Biz yəni yeni mahnı, bəli, yeni mahnı olacaq. Belə kliplər, nə bilim, çalışırıq, vuruşuruq da, istəyirik yaxşı musiqilər, yaxşı inkişaf edici, qulağa yatımlı musiqilərimiz olsun. Mən nədən sizə bu sualı ünvanlayıram, Xuraman sənə, Rüstəmə, Əli, indi sizə cavab verin, danışın, xahiş edirəm. Sizin işiniz budur da, yəni bir var insan həvəskar kimi oxusun, başqa bir şey, həvəskar kimi reaksiya eləsin, başqa. Axı, siz musiqiçisiniz də, yəni işiniz budur. Sizə gördüyünüz iş daha böyük başqa bir işlə gərək əvəz olunsun ki, siz de özünüzü xoşbəxt hiss edəsiniz. Şəxsən mən özümünü əgər veriliş ən yaxşısını istəyirsən də eləyəsən də elə gördüyün işdən sonra yaxşısını görmək istəyirsiniz. Bu istiqamətdə, Rüstəm, bilir, sən də istəyərəm cavab verirsən, böyük bir layihə gözləyəkmi? Məncə gözləyək. Gözləyək, yəni? Gözləyək, çünki onsuz da necə bayaq vurğuladığınız kimi, biz bu işin istehsalçılarıq da, yəni fabrikasıyıq. Elə, bəlkə biraz köbut səslənir. Yaradıcı insan üçün, yəni o qəlbi olan, o poeziyanı bilən, yəni, musiqini hiss eləyən üçün biraz istehsalçı, biraz bəlkə köbut səslənə bilər. Amma həqiqətən də, yəni hər işin bir adı var da, bir əsli var. Həqiqətən də bu musiqinin istehsalçısıyıq. Ona görə düşünürəm ki, siz görməlisiniz bu işi. Çünki siz görəcəksiniz, mən bilirsiniz, ona görə başqa şansımız yoxdur. Biz ötəri məşğul olan insanlar üçün o çox asandır bəlkə də. Hansı mahnı olur, fərqi yoxdur. Amma bizim üçün əslində çox çətindir. Yəni, məhsul hazırlayıb, onu qəşən şəkildə təqdim eləmək biraz çətin və vaxt aparan işdir. Keçən dəfə Ənvər Sadıqı salamlayıram buradan, Respublikan Xalq Artisti, dəyərli sənətkar. Ənvər müəllim sizi çox istəyirik, bilirsiniz. Deyirəm, Ənvər müəllim, yazdırırsınız mı? Varmı belə yazdır? Deyirəm, nənə, mən çox az öz nəğmələrimdən yazdırmışam. 3-4 belə, o da belə böyük bir şeydir. Çünki artıq birinin yazdırdığın nəğmə ilə bundan sonra gələn nəsil çox şey götürə biləcək bir şeydir. Yəni, kəmiyyət və keyfiyyət söhbətindən gedir də söhbət. Əli, bəstə gözəl idi. Çox sağ olun, gözəl mahnı idi. Davam var mı bəstədə? Var, bir çox mahnılar var, məsəl üçün, müğənnilə dostlarımız ifa edir, eləyib təzə. Təzə olacaq bir ağır Rüstəmə, film musiqiləri bəstədir. Gözəl mahnı idi. Davamı gəlsin. Çox bəyəndim. Var olasın. Xüsusən də belə də bəy və gəlin üçün də oxunan bir mahnı idi. Sözlərin mənası da gözəl idi. Siz çox yazırsınız belə şeirlər, yoxsa musiqi uyğun yazırsınız? Yox, musiqiyə uyğun. Musiqiyə uyğun. Maşallah, istedadlısınız. Olur o, arada olur. Şehir demeyi xoşlayan adamdır. Deyən xoşlayan adamdır. Onu da bir şehir söyləsin bizə. Desin, desin. Səhər ölmək istəyirəm. Gecə ölsən bağışla. Bilmirəm necə yaşadım. Necə ölsən bağışla. Tanrıdan bəxt borc alsaydım sənə də saxlayar. Ağlamağı bacarsaydım, sənə gün ağlayardım. Gizli ölmək istəyirəm. Xəbər tutsan bağışla. Qorxuram unutmayasan, yox, unutsan bağışla. Qışda ölsən, qəm eləmə yerim isti olacaq. Ruhum uçub cəhənnəmə, gedən tüstü olacaq. Səssiz ölmək. Səsim gənsə bağışla, sənsiz ölmək istəyirəm, sən də ölsən bağışla. Belə də yəni. Nə gözəl şiir. Ay Allah, sən nə gözəl şiir deyirsən.
Naz müəllimin yazdığı şeirlər, yəni hər cümləsinin fəlsəfəsi o qədər dərindir ki, hər sətir. Bir sətir oxursam, yəni onu düşün, çox zaman lazımdır, amma sizi çox gözəl alındı. Başqa bir şeir də söyləyim. Yox, başqa. Amma gözəl alınır. Bir mahnı yazdırın, içində bir şiir söylə. Yo, var şiirlər Instagramda paylaşıram özüm üçün, hobbi kimi belə səsləndirim. Ümumiyyətlə, bu mövzunu sənə danışa bilərəm. Azərbaycan musiqisinə çox böyük itki üz verdi. Çox olub itkilərimiz, amma Aygün bəylər kimi böyük sənətkar dünyasını dəyişdi. Sadəcə olub sənə bunu soruşmaq istəyirəm. Ölümündən bir gün öncə onu görsəydin, nə söyləyərdin Aygünə? Mən Aygünlə demək olar ki, eyni dönəmdə böyümüşü Dövlət Uşaq Filarmoniyasının rəqs ansamblində akompanimentdə işləmişik. Aygün nağara ifaçısı idi, mən isə tar ifaçısı idim. Və bizim uşaqlığımız demək olar ki, bir yerdə keçib və o qədər xatirələr var ki, həm o dönəmlərdən, həm xarici səfərlərimizdən, Amerikaya qədər səfərlərimiz olub, o qədər materiallar, xatirələr var. Aygün vəfat eləyəndən bu yenə qədər mən heç nə paylaşmamışam, bacarmadım paylaşmağı. Və düşünürəm ki, ona həsr elədiyim mahnını tamamlayandan sonra mahnı həsr eləmişsiniz. Paylaşacağım. Çünki bilirsiniz necədir, mən elə bil ki, inana bilmirdim də ki, Aygün artıq aramızda yoxdur. Bir gün əvvəl ona görsəydim, ancaq xeyirli şeylər deyə bilərdim. Əgər bilsəydim, təbii ki, biz bilmirik. Yəni, bilsəydin ki, araya bu boyda həsrət girəcək, ona bir kəlmə olaraq söyləsəydin, nə söyləyərdin? Valla, mən o istiqamətdə o qədər şeylər danışa bilərəm ki, o bir kəlmə ilə tamamlana bilməyəcək. Və ona o qədər xoş sözlər deyərdim və ona, necə deyəm, əziz deyərdim, çox şeylər deyə bilərdim. Mən məsələn, heyranlıqla izləyirdim də sənətkarı. Deyirdim, musiqini anlayanlar, bilənlər Aygün bəylə sənətini gözəl başa düşürlər və ki, tamaşaçılarımız maşallah, o qədər gözəl zövqü var ki, tamaşaçılarımızın. Düşünürdüm ki, bu boyda sənəti, yəni Allah da istedad verməlidirmi duyasan, bilirsiniz nə demək istəyirəm? Yəni, doğrudan da sənəti də anlamaq, duymaq üçün istedadda olmalı sənə. Amma Aygün hamının, belə deyirəm, ruhuyla, hamının ürəyi ilə elə bilirdim oxuyur. Yəni, o çox da çətinə salınır daxı ifası ilə. Ola bilər muğamda, daha qəliz, orada profesional şeylər edirdi. Amma nəğməsi, bir tutağacı nəğməsi əbədi olaraq ömrümüzə yazıldı. Və hər dəfə görüntülərini gördüyümdə, belə qarşıma çıxanda, inana bilmirəm, sənin kimi inana bilmirəm və yox da, deyirəm, niyə axı da, yəni, yox, belə bir şey inanmaq istəmirəm, yəni çox pis oluram, çox həddindən artıq. Çox çətindir danışmaq bu haqda. Allah ruhunu şad eləsin. Mən çox istəyirəm ki, sağlığında hər kəsə qiymət verilsin, zamanında hər kəsə qiymət verilsin. Xüsusən də Aygün bəylər kimi sənətkarlar, seçmə sənətkarlarımız var bizim. Çox şükürlər olsun ki, dövlətimiz tərəfindən səhəti ilə bağlı həqiqətən də çox böyük işlər görüldü. Çünki mən ona bir dəfə zəng vurdum, söylədim, dedim, nə lazımdır etmək. Çünki Aygün bəylər üçün kim belə nəsə etsəydi, onun sevinərdi ki, Aygün üçün nəsə edə bilib. Çünki o nəsə istəyən bir insan deyildi axı. Onda söylədi ki, ölkəmizin birinci vitse-prezidenti Mehriban xanımın xüsusi diqqəti ilə bütün müalicələrini alır. Var olsun dövlətimiz. Çox heyib. Sadəcə olub, sən buradasan, soruşmaq istəyirdim səndən Aygün bəyləri. Allah o dünyasını versin. Mənim ən sevdiyim ifaçılardan biri idi və yenə dediyim kimi çox xatirələr var. Ancaq ona deyə bilərəm ki, növbəti də bizi, yəni biz də haçansa o sıralara qoşulacaq. Nə qədər bacarırıqsa bu həyatda olduğumuz dönəmdə
ancaq xeyirxahlıq eləmək, özümüzdən sonra gələcək nəsillərə hansısa bir miras qoymaq ki, bizdən sonra bizim qoyacağımız mirasdan gülə-gülə istifadə eləsinlər və xeyir üçün istifadə eləsinlər. Bu qədər. Bəli. Çox sağ olun. Hörmətli tamaşaçılar, mən istərdim ki, bugünə bizim sponsorlarımız haqqında danışım. Kontaktom artıq baş sponsorumuz Tovuz şəhərindədir və hazırlaşın. Açılışı özəl 25 fevrala dək nağd alışda 60%-də endirim olacaq. Hissəni alışda isə ilkin ödəniş şərtlərlə smartfonlar və notebooklar 18 ay faizsiz, qulaqlıqlar və smart saatlar, televizorlar, ev tekstili, mənşət texnikası və qabqacaqlar 18 ay faizsiz, üstəlik komissiyasızdır. Ünvan, avtovazalın yaxınlığı, ətraflı ulduz 60-60 və kontakt.a saytından məlumatları əldə edə bilərsiniz. Sponsorumuz Ovqat kalbasalardır. Ovqat kalbasa və sosisləri Azərbaycan uzun ömürlər diyarı olan Lerikdən gətirilir və xüsusi olaraq da soba sosislərindən danışmaq istəyirəm sizə. Evdə yəni zaman yemək hazırlamağa belə deyək də işdən sonra yorğun olarsınız. Evə gedən kimi soba sosisləri elə hazırdır demək olar ki, yerləşdirirsiniz sobaya və çox gözəl, xüsusən də bilirəm ki, alıcılar həddindən artıq çoxdur. Ovqata müraciət edin və halal süfrənin vəziyyətidir. Xüsusi olaraq onu söyləyim ki, bir daha qatqısızdır və yalnız kərə yağından istifadə olunur Ovqat kalbasası və sosislərində. Və hörmətli tamaşaçılar bütün marketlərdən də əldə edə bilərsiniz. Müxtəlif çeşiddə 150-dən çox çeşidi var. Reproduksiya sağlamlıq mərkəzi uzman doktor Öndər Tulum bacı, sonsuzluğundan əziyyət çəkən uzun illər evlat sahibi olmaq istəyənlər bu gözəl həkimə müraciət etsinlər. Öndər bəy öz işinin peşəkarı və çox professional bir həkimdir. Reproduksiya sağlamlıq mərkəzi dünya standartlarına cavab verən bütün tibbi avadanlıqlarla təchiz olunmuş bir klinikadır. 051-970-4050 nömrəsi əlaqə nömrəsidir. Ötən gün bir xəstə mənə müraciət eləyir, deyir ki, Nanə xanım, evdə artıq hamı təkidlədirdi. Mənə deyirlər ki, belə deyək də, Öndər bəyin yanına getmək lazımdır. Mən deyirəm, düz deyirlər. Çünki bir dəfə sənət aləmində bir tanımış bir insan vardı. Kişi xanəndələrimizdən. Onun həyat yoldaşı demək olar ki, bütün həkimləri getmişdi. Birdən Öndər bəyin yanında olmamışdı. Və siz təsəvvür edin ki, Öndər bəyin müalicələrindən sonra onlar evlat sahibi oldular. 051-970-4050 əlaqə nömrəsidir. İyidə təşəkkürümüzü bildirir ki, İyidə yeni Bilənyer adlı yeni kolleksiyasını təqdim elədi. Çox gözəl bir ətri var və 150-dən çox bir-birinə gözəl ətirləri var. 2017-ci ildən fəaliyyət göstərir İyidə parfyum. İradə xanıma gözəl dadlı ləzizdən təşəkkürümüzü bildirir. İradə xanım çox məşhurdur. Təşəkkürlər olsun. Geymə görə Lady Club-a təşəkkürlər. Lady Club çox sağ olun. Gözəl qarderobunu yeniləmək istəyən bütün xanımlar Lady Club-a xüsusi yaz kolleksiyasını görmək üçün getsinlər, tələsinlər. Və makyaja görə mənim əziz Surama təşəkkür edirəm. Sur Seyin imzası seçilir. Hər zaman, çünki o öz işinin peşəkarıdır, öz dəsti xətti var, özü özünü belə təkrarlamır. Mən səni çox istəyirəm, nə yaxşı ki varmışsan və bu qədər. Thank you.
oldum bugün sizi gördüm. Bilirəm ki, tamaşaçılarla eyni zövqlə sizi dinlədik. Nə yaxşı ki, varsınız. İnşallah görüşərik tezliklə. Çox sağ olun. Görüşəcək. Sağ olun, salamat qalın.